Əziz xanımlar, siz də uşağınızın, özünüzün saçının uzanmamağından şikayətlənirsiniz. Elə isə bizim bu məhsullarımızı alın, istifadə edin. Əgər saç uzanmağını istəyən xanımlar, tərkibində biotin olan bu şampunumuzu alıb istifadə edə bilərsiniz. Bu məhsulumuz isə saçınızda saç qıranları götürür, yanan saçlarınızı bərpa edir. Əgər saçınız yanırsa, qırılırsa, bu məhsulu, serumumuzu alıb istifadə edə bilərsiniz. Məhsulumuz, baxın, özümüzün şəxsən istifadə etdiyi bir məhsuldur. Bu şampunumuz qızımın saçlarıdır. Sizlərlə paylaşmaq istədim. Qızımın saçları qısa idi, uzanmırdı. Belə deyim, uclarında saç qıranlar var idi və artıq saçları xeyli uzanıb. Yəni baxın, özünüz də görürsüz. Saçları xeyli uzanıb. Baxın, buradan olan saçları, həm də saçındakı parlaqlığa baxa bilərsiniz. Həm serumla istifadə edirəm, həm də həmin şampunla istifadə edirəm. Saçları xeyli uzanıb, uclarında olan saç qıranlar artıq yoxdur. Siz də tez bir zamanda uşağınızın və özünüzün saçının uzanmağını istəyirsinizsə, şampunumuzu alın, istifadə edin və evinizin ən gözəl məhsuluna çevrilsin.